Salam kanalıma hoş gəlmisiniz. Bugün sizlərlə yup-yumuşaq, çox dadlı və çox gözəl qabaran biskvit reseptini paylaşacağım. Biskvitin hazırlanmasının xırdalıqlarını videoda bölüşmüşəm. Ümid edirəm sizlər üçün də faydalı olacaq. Əvvəlcə 5 ədəd otaq temperaturunda olan yumurtanın ağını sarısına ayırıram. Sarısını kənara qoyub, ağının üzərinə 1 çimdik duz əlavə edib mikserlə qarışdırıram. Mikserin ən yüksək dərəcəsində qar kimi ağappaq olana qədər təxminən 5 dəqiqə ərzində qarışdırmaq lazımdır. Bu sizin mikserinizin dərəcəsinə görə dəyişə də bilər. Yumurtaları əlavə etdiyiniz qab quru olmalı və ağının içinə sarısından qətiyyən qarışmamalıdır, yoxsa belə qar kimi bərk bezə alınmaz. Hazırladığım bezəni kənara qoyub, başqa bir çırpma qabına 5 ədəd yumurtanın sarısını və 1 stəkan şəkər tozunu əlavə edib mikserlə qarışdırıram. Qarışım ağarmalı, həcmi təxminən 3 qat artmalıdır. Yumurta sarıları ağarana yaxın üzərinə yarım armudu stəkan isti su əlavə edirəm. Mikseri təkrardan işə salıb, qarışdıra-qarışdıra suya əlavə edirəm ki, yumurta sarıları içində bişməsin. Üzərinə 1 stəkan yarım un, 1 paket qabartma tozu və 1 paket vanili ələkdən keçirərək əlavə edirəm. Onu da qeyd edim ki, yumurtaların böyüklüyünə görə unun miqdarı arta bilər. Mənim yumurtalarım çox kiçik olduğu üçün 1 stəkan yarım undan istifadə etdim. Əgər siz daha iri yumurtalardan istifadə edəcəksinizsə, o zaman 1 xörək qaşığı artıq un tökə bilərsiniz. Spatula ilə altdan yuxarıya doğru qarışdırıram. Belə bir qatılıq əldə olunmalıdır. Üzərinə əvvəlcədən qarışdırıb kənara qoyduğum bezini 3 dəfə olmaqla əlavə edirəm. Əvvəlcə bir hissəsini əlavə edib, spatula ilə altdan yuxarıya doğru bezəni söndürmədən qarışdırıram. Hər dəfə bezəni əlavə edəndən sonra eyni istiqamətdə və bezə tamamilə içində həll olana qədər qarışdırmaq lazımdır. Əsasən bu hissəsinə diqqət etsəniz, səbirlə qarışdırıb yumurtanın ağlarını söndürməməyə çalışsanız, biskvitiniz çox gözəl qabaracaq. Xəmir nə çox duru, nə də qatı olmalıdır. Belə formada xəmir əldə olunduqda artıq hazırdır. Alt tərəfinə yağlı kağız sərdiyim 24 cm-lik tort tavasının kənarlarını əlimi suya vuraraq isladıram. Əvvəlcədən kəsdiyim yağlı kağızı kənarlarına yapışdırıram. Hazırladığım biskviti qaba tökürəm. Tökərkən kənar hissələrindən tökürəm. Biskvit yumuşaq olduğu üçün ortada özü yığışacaq. Qabı tez-tez tərpədib biskviti bərabər şəkildə yayıram. Biskvitin üzərinə çöp şişlə dairəvi hərəkətlər çəkib və qabı bir neçə dəfə yerə vuraraq havasını çıxarıram. Soba listinə yerləşdirərək hər tərəfinə kiçik bir qabda su qoyuram ki, biskvit daha yumuşaq alınsın. Əvvəlcədən qızdırdığım 170 dərəcəli sobada 35-40 dəqiqəyə qədər bişirirəm. Çöplə yoxlayıram, xəmir çıxmırsa deməli biskvit hazırdır. Bişən biskviti sönmüş sobada əvvəlcə 6-7 dəqiqə ərzində saxlayıb, daha sonra çıxararaq bir telin üzərinə tərs şəkildə çevirib soyumağını gözləyirəm. 2 saat ərzində keks tamamilə soyuyandan sonra qəlibdən çıxarıram. Yağlı kağızını da tamamilə qopardıram. Keksim artıq hazırdır. Çox yumuşaq, çox dadlı, istənilən tortda istifadə edə biləcəyim bir keks oldu. Onu deyim ki, keksin daha hündür olmağını istəyirsinizsə, yumurtanın həcmini daha iri götürməyiniz, hətta miqdarını artırmağınız məsləhətdir. Və qabın ölçüsünə diqqət etmək lazımdır. 5 ədəd yumurta ilə hazırladığınız biskviti 20 cm-lik bir qabda bişirsəniz, daha hündür alınacaq. Mən böyük tort hazırladığım üçün ölçüsü 24 cm-lik olan qabdan istifadə etdim və 2 ədəd biskvit bişirdim. Biskvit bişəndən sonra tamamilə soyudub, streç filmə bükərək soyuducuda 3-4 gün saxlaya bilərsiniz. Ümumiyyətlə, tortu hazırlamamışdan bir gün əvvəl biskvitləri bişirsəniz, daha gözəl nəticə əldə edəcəksiniz. Növbəti videomda bu biskvitdən çox gözəl tort hazırlayacağım. Videodan xəbərdar olmaq üçün kanala abunə deyilsinizsə abunə olmağı və videolarımı bəyənməyi unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm. Gələcək videolarımda görüşmək diləyilə. Sağ olun.